İmişli'de meskunlaşan Mezburi Közkün ailesinin turşudan zehirlenen 15 yaşlı üzvü reanimasyon şöbesinde ölüp. Bilqaz APA'ya istinaden haber verir ki, fevralın 12'sinde Ağdam sakinleri 1971-ci il təvəllüdlü Ağayev Elman Mahmud oğlu həyat yoldaşı 1968-ci il təvəllüdlü Ağayeva Səyalı Sarış kızı ve onların kızları 2005-ci il təvəllüdlü Ağayeva Samirə Elman kızı zəhərlənmə diaqnozu ilə İmişli Mərkəzi rayon xəstəxanasından infeksiyon şöbəsinə yerləşdirilib. Vəziyyətləri ağır olan ər və arvad daha sonra paytaxtda yerləşən bir sayılı xəstəxananın toksikologiya şöbəsinə göndərilib. Daha ağır vəziyyətdə olan Səyalı Ağayeva orada dünyasını dəyişib. Komatoz vəziyyətdə xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilən ailənin 15 yaşlı qızı Samirə isə bir neçə saat əvvəl dünyasını dəyişib. Zəhərlənməyə səbəb konservləşdirilmiş pomidor turşusundan hazırlanan xörək olub. İlkin olaraq onlara botulizm diaqnozu qoyulub.